Business Time, aylık işgüzar jurnalı. Biznes mühitindeki mühüm hadiseler hakkında etibarlı ve ekskluzif məlumatlar. Biz informasiyanı əyani, əl çatan və faydalı edirik. Akşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar. Azəri Business Award Milli Mükafatının 2017-ci ilin yekunları üzrə təqdimat mərasimində hər birinizi səmimi qəlbdən salamlayırıq. Bugün uğurla sürət inkişaf edən Azərbaycan özünün inkişaf parametrlərinə və vətəndaş həmrəliyinə görə dünyada nümunəvi ölkələrdən biridir. Son 14 il ərzində ölkəmizin iqtisadiyyatı bütövlükdə 3,2 dəfə, o cümlədən qeyri-neft iqtisadiyyatımız 2,8 dəfə artmışdır. Bu müddətdə ölkəmizin qeyri-neft ixracı isə 4,1 dəfə artım nümayiş etdirib.
2017 ilde ölkə iqtisadiyyatına 14,6 milyard dollar sərmayə qoyulub. Son 14 il ərzində isə bu rəqəm 231 milyard dollar təşkil edib. 2004-cü ildə Azərbaycanın valyuta ehtiyatları 1,8 milyard dollar olduğu halda, bugün bu rəqəm 42 milyard dollara çatıb. Başqa sözlə, 14 il ərzində valyuta ehtiyatlarımız 23 dəfə artıb. Regionların 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının 4-cü ilinin yekunlarına həsr olunan konferansındakı çıxışında bu göstəriciləri şərh edərkən, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin bəyan etdiyi kimi, bizim əsas strateji məqsədimiz, hədəfimiz ölkəmizi daha da gücləndirməkdir. Azəri Business Award biznes sahəsində milli mükafatı yerli biznesin yeni imicini yaradır. Ölkədə işgüzar etikanın yeni standartlarını təbliğ edir. Azəri Business Award milli mükafatının təsisçisi Azərbaycanın aparıcı işgüzar nəşri olan Business Time jurnalıdır. 2017-ci ilin yekunları üzrə Azəri Business Award mükafatının təqdimat mərasiminin sponsoru Gürcüstanın paytaxtında fəaliyyət göstərən Ambassadori Casino'dur. İlk olaraq, mərasim iştirakçılarını salamlamaq və laureatları təbrik etmək üçün sözü təqdimat mərasiminin sponsoruna təqdim edirik. Təqdimat mərasiminin sponsoru Ambassadori Casino Marketing Departamentinin rəhbəri xanım Ketevan Ahalkaçişvili laureatları təbrik etmək üçün səhniyə dəvət olunur. Добрый вечер, дорогие гости! Я в первую очередь хочу поблагодарить нашим организаторам этого великолепного мероприятия. Большое спасибо, что мы выступаем спонсорами. В нашем комплексе прекрасный отель в центре города, а также загородный клуб, гольф-клуб. И от нашего казино «Амбассадори» я бы хотела подарить всем лауреатам, всем участникам ваучеры на один день пребывания в Качрете на двоих, и еще плюс к этому $500 ваучера, который вы можете обналичить в нашем прекрасном казино и наслаждаться вечером. Спасибо большое. Ve böylelikle, aziz konaklar, hanımlar ve canablar, 2017-ci ilin yekunları üzrə Azəri Business Award mükafatının təqdimat mərasimindən öncə hər birinizi gözəl musiqiyə və mahnılara qulaq asmağa dəvət edirik. Və təbii ki, sizin yüksək alqışlarınızla Respublikanın əməkdar artisti Elza Seyidcahan dəvət olunur.
Açmasını kim bilir ki? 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 Kimse beni kapabilmiyor. Bu insanlar hiç takmaca açabilmiyor ki. Açmasını kim bilir ki? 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 Hanımlar ve cenablar, belirlikle 2017 yılın yekunları üzere Azeri Business Award mükafatının təqdimat mərasiminə başlayırıq. İlk nominasiya ticari iqtisadi əlaqələrin inkişafına töhfəsinə görə Azeri Business Award milli mükafatının bu nominasiya üzrə laureatı Qatar Əmirliyinin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri cənab Yusuf Hüseyn Əs-Sai elan olunur. 2017-ci il Qətər Əmirliyi ilə Azərbaycan Respublikası arasında dövlətarası əlaqələrin inkişafında əlamətdar hadisələrlə yadda qaldı. Belə ki, 2017-ci ilin fevralın 27-sində Doha şəhərində Azərbaycan və Qətər dövlətləri arasında mədəniyyət sahəsində əməkdaşlıq haqqında anlaşma memorandumu imzalandı. May ayında Qətər Əmirliyinin rəsmi şəxsləri ilə investisiya qoyuluşu sahəsində əməkdaşlığın genişləndirilməsi müzakirə edildi. İyun ayında Qətər Əmirliyi ətrafında baş verən diplomatik böhran zamanı Əmirliyin Azərbaycandakı səfirliyi Əmirliyin mövqeyinin Azərbaycanın ictimaiyyətinə çatdırılması üçün fəal iş aparır. Və nəhayət, 2017-ci ilin noyabr ayında Qətər dövlətinin Azərbaycanda səfirliyinin fəaliyyətə başlanmasının 10 ili tamam oldu. Dövlətlərimiz arasında əlaqələrin inkişafında Qətər dövlətinin Azərbaycan Respublikasındakı səfirliyinin fəal iştirakı qeyd olunmalıdır. Selamu aleykum ve rahmetullahi ve berekatuhu. Seyyidat ve sade, el-huzurul kiram. Hanımlar ve cenablar, hürmetli konaklar. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. İlk önce Azeri Business Award Teşkilat Komitesinin üzvlerine, beni bu değerli mükafata layık bildiklerine göre derin teşekkürümü bildirmek isterdim. Bildiğiniz kimi, Qətər-Azərbaycan əlaqələri özünə məxsusluğu ilə seçilməklə bütün sahələrdə inkişaf etməkdədir. Bu əlaqələrin inkişafında əsas amil isə iki ölkə rəhbərliyi arasında qardaşlıq və dostluq əlaqələrinin mövcud olmasıdır. Bu əlaqələr
2017-ci il ərzində iki tərəf arasında ticari dövriyyə göstəricilərinin görünməmiş səviyyədə artması ilə səciyyələnən böyük istirayışın şahidi olmuşdur. Zat-ı Aliləri, Prezident İlham Əliyev cənablarının 2017-ci il fevral ayının 27-sində Dohaya tarixi səfəri iki dost ölkə arasında mövcud olan özünə məxsus münasibətlərin inkişafına bir təkan olmuşdur ki, bu da qarşılıqlı hörmət və əməkdaşlıq əlaqələrinin genişləndirilməsi, ticari və investisiya mübadiləsi üçün geniş perspektivlərin açılması üçün hər iki ölkə arasında möhkəm və dayanıqlı zəmin yaratmış həqiqi istəklərdən qaynaqlanır. Bugün Qətər dövləti və Azərbaycan Respublikası öz vətəndaşlarına sadələşdirilmiş viza rejimi tətbiq etməklə, onların hava limanlarında tam rahatlıqla viza almalarına şərait yaratmış və bu turizm sektorunu gücləndirmişdir. Hörmətli qonaqlar, çıxışımın sonunda bu mərasimə təşrif buyurduğunuza görə sizlərə dərin ehtiram və minnətdarlığımı bildirirəm. Bir daha hamınıza təşəkkür edir, uğurlar və səadət arzulayıram. Əssəlamu aleykum və rəhmətullahi və bərəkətuh. Dəyərli dostlar, beləliklə növbəti nominasiyaya keçid alırıq. İşgüzar nüfuz nominasiyası. Bu nominasiya üzrə Azəri Business Award Milli Mükafatı tanınmış iş adamı Anar Əlizadəyə təqdim olunur. Son zamanlar müəyyən xarici qüvvələr tərəfindən Azərbaycan dövlətinə və onun rəhbərliyinə və Azərbaycan biznesinə qarşı ikili standartlar tətbiq edilir, bəzi xarici kütləvi informasiya vasitələrində açıq-aşkar qərəzli kampaniya aparılır. 2016-cı ildən etibarən İtaliyanın ən qalmaqallı nəşrlərindən olan L'Espresso ölkəmizə qarşı ehtikar xarakterli məqalələr silsiləsi dərc etməyə başladı. Cənab Əlizadənin dərhal həyata keçirdiyi hüquqi tədbirlər ölkəmizə və milli biznesimizə qarşı hücum cəhdinin qarşısını aldı. Nəticə kimi, L'Espresso jurnalı məqalələrin əsassız və yanlış olması haqqında təkzib bəyanatı dərc etdi. Nüfuzlu bir qərb jurnalı tərəfindən təkzib cavabının dərc olunması yalnız cənab Əlizadənin güclü, hüquqi cəhətdən əsaslandırılmış və ciddi sübutlara əsaslanan mövqeyi nəticəsində mümkün oldu. Çox sağ olun, axşamınız xeyir. Anar Əlizadə adından bu nominasiyaya layiq gördüyünüz üçün Business Time jurnalının redaksiyasına minnətdarlığımı bildiririk. Anar Əlizadənin mövqeyi budur ki, Azərbaycanlı özünü hesab edən hər bir insan xaricdə, Azərbaycanda yaşamasından asılı olmayaraq Azərbaycan dövlətinin mənafelərini həmişə müdafiə etməlidir və onu mənafelərini hər şeydən üstün tutmalıdır. Eyni zamanda Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin yürütdüyü daxili və xarici siyasəti bəyəndiyini qeyd edib və ona növbəti qarşıdan gələn seçkilərdə uğurlar arzu edib. Həmçinin digər nominatlara mən təbrikimi bildirirəm, şirkətlərə, şəxslərə, gələcək işlərində uğurlar arzu edirəm. Çox sağ olun. Çox sağ olun, təşəkkür edirik. Elektron xidmətlərin genişləndirilməsi və inkişafında fəal iştirakı görə nominasiyasında, daşınmaz əmlak sahəsində elektron xidmətlərin istifadəyə verilməsi və inkişafı üzrə nail olduğu nəticələr nəzərə alınaraq, 2017-ci ilin yekunları üzrə bu nominasiyada mükafatın laureatı Əmlak Məsələləri Dövlət Komitəsi yanında daşınmaz əmlakın dövlət reyestri xidməti elan olunur. Əmlak Məsələləri Dövlət Komitəsinin yanında daşınmaz əmlakın dövlət reyestri xidməti. Hal-hazırda hüquqi və fiziki şəxslərə elektron hökumət portalı 3w.e.gov.az vasitəsilə 36 növ elektron xidmət göstərilməkdədir. O cümlədən daşınılmaz əmlak üzərində mülkiyyət və digər əşya hüquqlarının qeydiyyatı və ləğvi üzrə 19 növ elektron xidmət göstərilməkdədir. Daşınmaz əmlaka dair çıxarışların verilməsi üçün müraciətin və sənədlərin qəbulu, daşınmaz əmlak obyektlərinə ünvanların verilməsi və ünvan reyestri məlumat bazasından arayışların, ünvan xəritələrindən çıxarışların, digər ünvan məlumatlarının verilməsi üçün müraciətin və sənədlərin qəbulu,
daşınmaz əmlak obyektləri barədə kadastr məlumatlarının hazırlanması və kadastr xidmətlərinin göstərilməsi üçün müraciətin və sənədlərin qəbulu. Daşınmaz əmlakın ipotekasının dövlət qeydiyyatı üçün müraciətin və sənədlərin qəbulu. Daşınmaz əmlakın dövlət reyestrindən məlumatların verilməsi üçün müraciətin və sənədlərin qəbulu və s. İndi isə mükafatı qəbul etmək üçün səhniyə Əmlak Məsələləri Dövlət Komitəsinin informasiya, İctimaiyyətlə Əlaqələr və Protokol Şöbəsi müdiri cənab Qulu Xəlilov dəvət olunur. Axşamınız xeyir, hörmətli xanımlar və cənablar. Biz də öz növbəmizdə həm Business Time jurnalına, bizi bu nominasiyaya layiq gördüklərinə görə dərin minnətdarlığımızı bildiririk və qeyd edirik ki, həm daşınmaz əmlakın qeydiyyatı ilə bağlı, kadastr ilə bağlı, eyni zamanda komitənin istənilən fəaliyyət istiqamətləri ilə bağlı biz vətəndaş məmnunluğunu önə çəkirik. Eyni zamanda prioritet istiqamətlərindən biridir bizim üçün məmnunluğun təmin olunması, digər tərəfdən göstərdiyimiz ictimai xidmətlərdə əl çatanlığın bir daha artırılması bizim üçün prioritet istiqamətlərdən biridir. Bir daha axşamınız xeyir və Business Time jurnalına dərin təşəkkürümüzü bildiririk. Sağ olun. Hörmətli qonaqlar, xanımlar və cənablar, növbəti nominasiya ilin holdingi Gilan Holding bu nominasiya üzrə mükafatın laureatı elan olunur. Gilan Holding'in adı doğma Azərbaycanımızın ən qədim və zəngin tarixi mədəniyyət irsinə sahib olan Naxçıvanda, karvan yolu üstündə bir vaxtlar mövcud olmuş Gilan adlı şəhərin adından götürülmüşdür. Bu ad altında şirkət holding strukturunu almış, çətin və şərəfli yol keçmiş, Azərbaycan iqtisadiyyatının inkişafında önəmli yer tutmuşdur. Gilan Holding, ümummilli liderimiz Heydər Əliyevin müəyyən etdiyi və Prezidentimiz İlham Əliyevin uğurla gerçəkləşdirdiyi iqtisadi-siyasi kursa uyğun olaraq, öz fəaliyyətini Azərbaycan iqtisadiyyatının şaxələndirilməsinə yönəldir. Holdingin tərkibində olan müəssisələr paytaxt və regionlarda əhalini kütləvi iş yerləri ilə təmin edərək, onlara dünya standartlarına uyğun əmək şəraiti təklif edirlər. Ölkəmizin müxtəlif bölgələrində yerləşən fabrik və zavodlarımız minlərlə insanın məşğulluqla bağlı vəziyyətini yaxşılaşdırıblar. Azərbaycan məhsulu adı altında Gilan Holdingin məhsulları beynəlxalq standartlara uyğun ixrac olunaraq yüksək xidmət göstəriciləri ilə Azərbaycanda və həmçinin dünyanın müxtəlif ölkələrində vətənimizi təmsil etməkdədir. Həm Azərbaycanın daxilində, həm xaricində Gilan Holding bütün işlərini məsuliyyət və şəffaflıqla görür. Bunun nəticəsi Gilan Holding-də istehlakçılar tərəfindən göstərilən etibardır. Ümid edirik ki, bu 30 ildə keçdiyimiz yol növbəti uğurlarımızın möhkəm təməli olacaq. İndi isə mükafatı qəbul etmək üçün Holding-in Marketing və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Fərid Məmmədov dəvət olunur. Axşamınız xeyir xanımlar və cənablar. İstərdim Gilan Holding adından bizə verilən bu dəyərə və göstərilən etimada görə Business Time jurnalına minnətdarlığımı bildirim və təltif edilən bütün şirkətləri təbrik edirəm. Bir daha çox sağ olun, təşəkkürlər. Bəndə isə söz yenə də musiqidədir. Mən növbəti ifaçımızı bir məmnuniyyətlə alqışlarınızla səhniyə dəvət edirəm. Oxuyur Leyla Qafari. Mənim
Növbəti nominasiya. Geologiya və geofizika tədqiqatı sahəsində əldə etdiyi yüksək nəticələrə görə nominasiyası. Geo Engineering şirkəti bu nominasiyada Azeri Business Award milli mükafatına layiq görülür. Axşamınız xeyir xanımlar və cənablar. Laureatların hamısını mükafat münasibətilə təbrik edirəm. Business Time jurnalına da göstərdikləri etimada görə minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm, sağ olun. Belədiklə, növbəti nominasiya. İlin Atel Şəbəkəsi. Mükafat bu nominasiya üzrə Qafqaz Atellər Şəbəkəsinə təqdim olunur. Qafqaz Otellər Şəbəkəsinin fəaliyyəti həm paytaxt Bakını, həm də Azərbaycanın dilbər güşələrini əhatə edir. Otellərin ən böyük əksəriyyəti Qafqazın incisi sayılan Qəbələ rayonunda yerləşir. Mineral mənbələr və bulaqlarla zəngin olan, Yengicədə yerləşən 5 ulduzlu Qafqaz Thermal and Spa Hotel, Qafqaz Riverside Hotel, Tufan Dağı Mountain Resort Hotel əsl cənnət məkanıdır. Gözəl Bakımızın qonaqları üçün isə Qafqaz Baku City Hotel və Qafqaz Baku Sport Hotel öz xidmətlərini təklif edir. Ümumilikdə, şəbəkəyə daxil olan bütün otellər yerli və aralıq dənizi mətbəxi də daxil olmaqla xarici mətbəxin ən gözəl təamlarını təqdim edir. Qafqaz otellərinin yüksək keyfiyyətli xidmətləri qonaqların rahatlığını və xoş istirahətini təmin etməyə yönləndirilib. Qafqaz otellərində siz əsl rahatlıq və maksimal komfort atmosferinə qərq olacaqsınız və buranı yenidən qayıtmaq arzusu ilə tərk edəcəksiniz. Thank you.
Alkışlarınızla mükafatı kabul etmeyi için sahneye Gilan Hospitality Grubu'nun icraçı direktörü Cenab Elgün Mehmetov davet olunur. Hanımlar ve cenablar, her birinizi sağlayıram. Azerbaycan'ın birinci milli brendi olan Oteller şəbəkəsi olan Qafqaz Oteller şəbəkəsi yarandığı gündən və xüsusən də son illər bir çox reformalar, bir çox dəyişikliklər sırf müştərilərimizə göstərdiyimiz, qonaqlarımıza göstərdiyimiz xidmət səviyyəsini yaxşılaşdırmaq üçün bir çox reformalar həyata keçirilmişdir. Bunlardan mərkəzi rezervasiya ofisinin yaradılması, daha modern və rahat web saytın yaradılması, qəbələdə qalan qonaqlarımız üçün müxtəlif şov proqramlarının keçirilməsi, onlarla belə təşəbbüslərin adını çəkmək olar. Otel idarə etməsi əslində oteldə qalan qonaqların təəssüratlarının idarə etməsi deməkdir. Qafqaz otellərinin hər bir əməkdaşının əsas məqsədi otellərdə qalan qonağın və otellərdən ayrılan qonağın xoş təəssüratlarla ayrılmasıdır. Bu platformadan istifadə edib demək istəyirəm ki, bu istiqamətdə görülən işlər davam edəcək, fürsətdən istifadə edib bu mükafatı almağımıza görə hər bir kəsə və xüsusən də bizim otelləri seçən müştərilərə təşəkkürümü bildirirəm. Uğurlar, çox sağ olun. Və sırada növbəti nominasiya İlin Televiziya Yayım Şirkəti nominasiyasında Azəri Business Award Milli Mükafatının 2017-ci ilin yekunları üzrə bu nominasiyada qalibi ALB Televiziya kanalı elan olunur. Cəmi bir il yarımlıq fəaliyyəti müddətində ARB TV daha dinamik, daha maraqlı, daha rəngarəng, yeni media trendlərinə uyğunlaşan fərqli bir efir konsepsiyası ilə öz sadiq tamaşaçı kütləsini yaratmağı bacardı. Bunun nəticəsi olaraq ARB TV 2017-ci ilin yanvarından ötən bir il ərzində öz tamaşaçı auditoriyasını 4 dəfəyə qədər böyüdə bildi. Belə ki, kanal 2017-ci ilin yanvar ayından televiziya reytinglərinin ölçümü sisteminə daxil oldu və müvafiq beynəlxalq şirkət tərəfindən ARB TV-nin də tamaşaçı auditoriyasının böyüklüyü ölçülməyə başlanıldı. 2017-ci ilin yanvar ayında kanalın ölkə üzrə izlənmə payı 2%-dən bir qədər çox idi. Kanal hər ayın reytingini artırmağa başladı və nəticədə bir ilin tamamında ümumi izlənmə payı 7%-ə qədər oldu. Bu nəticə kanalın izləyici auditoriyasının qısa bir zaman kəsiyində 4 dəfəyə qədər böyüməsi deməkdir. Bu işlərlə paralel olaraq kanalın reklam xarakterli xidmət sahəsi də təkmilləşdirildi. ARB TV-nin tərkibində ARB marketing xidməti də yaradıldı və bu xidmət vasitəsilə kommersiya subyektlərinin reklam məhsulları efirimizdə yayımlanır. Əməkdaşlıq etdiyimiz həm yerli, həm də ki xarici firmaların kanalın inkişaf dinamikasından, reklamların effektivliyindən razılıqlarını bildirməsi bizi daha böyük uğurlara ruhlandırır. ARB Media Group ailəsinə daxil olan ARB 24 telekanalı 2017-ci ildə Milli Televiziya və Radio Şurasının ixtisaslaşmış Ümumrespublika Xəbər kanalının açılması üçün elan etdiyi tenderin qalibi oldu. Kanal bu ilin payız aylarında fəaliyyətə başlayacaq. Telekanal əsasən xəbər ağırlıqlı yayımı ilə fərqlənəcək. Əsas prioritet isə araşdırma, təhlil yönümlü yayım konsepsiyası, iqtisadiyyat və biznes mühitinin daha çox işıqlandırılması olacaq. Səhniyə, ARB Media Qrupun strateji inkişaf, marketing və media direktoru cənab İsmail Həsənovu mükafatı qəbul etmək üçün dəvət edirik. Xeyr xanımlar və cənablar, ilk öncə mükafat üçün Business Time jurnalına təşəkkür edirəm. ARB Media Group ailəsi adından bu kimi mükafatlar bizi daha böyük uğurlara, iri addımlara getməyi vadar eləyir. İnşallah ki, ARB TV öz auditoriyasını daha da böyüdəcək. Çox sağ olun. Və əziz dostlar, təqdimat mərasimimiz davam edir. Növbəti nominasiya istixanaların qurulması.
ve İstihdam Bakanlığı'nın teçhizatı sayesinin lideri nominasyasıdır. Mükafat bu nominasyon üzere Asiera şirkete təqdim olunur. Asiera Azərbaycanda müasir tipli istixanat ikincisi aparan ilk və tək yerli şirkətdir. Şirkət qısa müddətdə öz segmentinin liderinə çevrildi. Türkiyə, Asiya və Qafqaz bölgəsində 100-dən yuxarı istixana quran Asiera tamamilə davamlı, istismara hazır layihələrlə, yüksək keyfiyyətli materiallar və son texnologiyalarla məhsuldarlığı artırmaqla müştərilərin rəğbətini qazandı. Asiera fəaliyyətinin ilk gündən başlayaraq sahibkarları yüksək texnologiyalı istixana kompleksləri ilə təmin edir, həmçinin yüksək məhsuldarlıq əldə etmək məqsədi ilə istixanaların idarə olunması üçün məsləhət və servis xidmətləri təklif edir. 2017-ci ildə Asiera ölkə hüdudlarından kənarda bir sıra yeni layihələr üzərində çalışmağa başladı. MDB ölkələrində 15 hektardan çox ərazidə istixana kompleksləri quraşdırması üzrə tamamlama işləri aparılır. Şirkət hazırda istehsal gücünü 20% artıraraq beynəlxalq miqyasda rəqabətli bazar mühitində tikinti aparan şirkətə çevrilib. Yüksək keyfiyyət, zamanında çatdırılma, quraşdırılma, ciddi məsuliyyət, istehsal bazasının müasirləşdirilməsi, ən əsası da müştəri məmnuniyyəti şirkətin prinsip və siyasətidir. Hər zaman yenilikçi olmağı hədəf təyin edən Asiera 2018-ci ildə də bir sıra texnoloji innovasiyaları da sahibkarlara təqdim edəcəkdir. Mükafatı qəbul etmək üçün dəvət olunur. Asiera Azərbaycan şirkətinin direktoru cənab İlham Məmmədov. Xanımlar və cənablar, hamınızı salamlayıram. Və faydalı investisiya qovuluşunda maraqlı olan hər bir sahibkarı Asiera şirkətinə dəvət edirəm. Sağ olun. Ambasadori qrupuna bir daha alqışlayırıq. Təşəkkür edirik. Bugünkü gecəmizin sponsoru. Və əziz qonaqlar, Azeri Business Award 2017 Milli Mükafatının Təşkilat Komitəsi informasiya dəstəyinə görə Report AZ, APA AZ, Vesti AZ, Lent AZ və Navigator AZ saytlarına dərin təşəkkürümüzü bildiririk. Və mahnı dinləmək zamanı gəlib çatdı. Çalışırıq ki, bu gecədə rəngarəng çıxışlarla sizləri darıxmağa qoymayaq. Beləliklə, səhnədə hip-hop janrında rap musiqilərini sizə təqdim edəcək ifaçımızı dəvət edirik. Nadir Nəqd, buyurun. Axşamınız xeyir olsun. Hər birinizi xoş gəlir. Hər birinizi rəqsə dəvət etmək istəyir. Almadım sənə bahalı hədiyə Mən anladım çətin
o hədiyə Çünki pula həyatda verir dəyər O sevir maşınları rəngini Sevmir kasıbı, sevir zəngini Cavablandırmır zəngini Gör sevmişəm axı mən kimi Həyat olsun beautiful and rich Maddiyyət ölçü, çöllün içi Dolce Gabbana, Versace, Gucci Sən deyilsən Monica Bellucci Yar yarından yaralanmış Sevgiden qəlb paralanmış Bilmirəm hansın seçim ki Avlasın məni canı yanmış Yar yarından yaralanmış Sevgiden qəlb paralanmış Bilmirəm hansın seçim ki Avlasın məni canı yanmış Bütün rəfiqələrim parlasın paxıllıqdan Evə getmək lazımdır sözünü yaddan çıxar Bütün gizli hisləri bir gəl yanımda oyan Qorma, məni nazımla yorma Artıq salmışam torma Hələ çox qalacaqsan orada Və sonda sən ancaq mənim istərsən olma O hissən olmur doyma Amma heç yerə tələsmə Hələ səhərə gedər baxdım o Mənə yaxın ol, tələsmə Bu gecə bizim üçün nağıl aləminə açır yol Üzriyyətimizə həvəslən Tək sənin üçün hazırlamışam mən fərqli yol Yetərincə ol azar Bu hisslər bizə açacaq dol qana Qız, mənim yanımda ol rahat Uyku mən sənin üçün yeni bir kainak Hörmətli qonaqlar, əziz dostlar, xanımlar və cənablar və beləliklə növbəti nominasiya. İlin parfum brendi. Bu nominasiyada Azeri Business Award Milli Mükafatı 2017-ci ilin yekunları üzrə İDə Parfum şirkətinə təqdim olunur. Səhniyə mükafatı qəbul etmək üçün şirkətin marketing departamentinin direktoru Günel xanım Məmmədova dəvət olunur. İlk öncə Azeri Business Award Milli Mükafat Təşkilat Komitəsinin kollektivinə və Business Time jurnalının başda rəhbərlik olmaqla bütün kollektivinə öz təşəkkürümüzü bildiririk, bütün laureatları təbrik edirik və söz veririk ki, hər zaman fəaliyyətdə olacaq və daim zirvədə qalacaq. Təşəkkür edirik. İlin şirkəti, beynəlxalq yüdaşma və logistika Azeri Business Award Milli Mükafatının Bu nominasiya üzrə laureatı Hikmətoğlu Transport şirkəti elan olunur.
Reliability and experience, with different standards and transportation to all possible points. We minimize the time and distance between places, utilizing air, land, and sea. We excel in amalgamating points, making everything achievable for you. Our foundations are strengthened by our world experience and our professional, innovative approach. By presenting personalized, high-quality corporate service to our customers, we lead the transportation sector to the next level. We offer better techniques for solving problems in transport service and take direction from tomorrow for today's experience. We are your reliable, transparent strategy solution partner. Precision, trustworthiness, competitiveness, creativity, and equality are our main values. We convert transportation into an art. We make the global world seem smaller. Hikmet Ogulu Transport. Count on reliability. Alkışlarınızla Hikmet Oğlu Transport Şirketi'nin direktörü Cenab Rövşen Hikmet Oğlu mükafatı kabul etmeye için davet olunur. Business Time jurnalına böyle bir güzel tedbir için öz teşekkürümü bildiririm. Geride koyduğumuz 2017. yıl şirketimiz için uğurlu bir yıl oldu ve biz bu ilde bu uğurlarımızın devamını getireceğiz. Bir neçe gün önce Hikmetoğlu Transport Şirketi olarak biz 5 yaşımızı kaydettik ve yarandığımız günden bizimle daha itibarlıdır diyerek müşterilerimize en yüksek seviyede hizmet göstermişiz. Halihazırda da dünyanın dört bir yanından Amerika, Avrupa, Asya, Afrika, elbette de Türkiye'den Azerbaycan'a beynalxalq yük taşımaları hayata geçiririk. Fırsattan istifade ederek beynalxalq yük taşımalar ve logistika hizmetine ihtiyacı olan şirketleri bizimle emektaşlığa davet ederim. Dikkatiniz için çok sağ olun, minnettarım. Böylelikle növbeti nominasiya. Yüksek keyfiyet standartları, mimarlık ve dizayn. Bu nominasyada mükafata M Studio şirketi layık görülür. Thank you.
15 illik faaliyeti dövründe yüksek keyfiyet standartları ile tanınan, dünya arenasında beynalxalq mükafatlara layık görülen Azerbaycan'ın mimarlık ve dizayn şirketi olan M Studio şirketinin tesisçisi Hanım Mehriban Muradova İsmailova sahneye mükafatları kabul etmek için davet olunur. Çok sağ olun, çok teşekkürümü bildiririm hem öz adımdan hem bütün kolektifimizin adından Business Time jurnalına. Bu nominasiyaya göre bizi layık gördüklerine göre ve çok sevinirim ki bugün Azerbaycan şirketlerinin arasında inkişaf etmiş şirket kimi varıq ve bütün iştirakçıları bununla tebrik edirəm. Bu güzel gecəmizdə hediyeler için İde Parfum, Gəncə Şarab 2, Badam Patisier, Lusso Vita, Ambassadori grupuna ve Gilan Holding'e derin teşekkürümüzü bildiririk. Yüksek alkışlarınızla. Əz dostlar, növbəti nominasiya. İlin geyim brendi. Diana Ehetpur brendi. Bu nominasiyada Azeri Business Award mükafatının laureatı elan olunur. Diana Ehetpur brendi 2016-cı ildə rəsmən qeydiyyatdan keçərək elə həmin il dekabrın birində təqdim edilib. Bu brend altında paltar, ayaqqabı və aksesuarların istehsalı nəzərdə tutulur. Diana Ehetpur paltar kolleksiyasında İtaliya, Türkiyə, Birləşmiş Ərəb Əmirlikləri istehsalı olan 90% təbii və bahalı parçalardan istifadə olunur. Diana Ehetpur brendinin ilk 2017-ci il yaz-yay kolleksiyası həm ölkə daxilində, həm də xaricdə təqdim olunduğu The Dubai International Wow Show 2017 elitar sərgisində böyük maraqla qarşılanıb. Brendin ilk butiki isə 2017-ci ilin iyun ayında Port Bakumbolda müştərilərin istifadəsinə verilib. Yaxın gələcəkdə Dubai'da butikin açılması və bununla da Azərbaycan brendi olan Diana Ehetpur brendini beynəlxalq səviyyəyə çıxartmaq planlaşdırılır. Mükafatı kabul etmek için Da Game brandinin yaratıcısı ve direktörü hanım Diana Ehetpur sahneye davet olunur. İlk öncə ailəmə, dostlarıma və komandama mənə inandıqları üçün çox təşəkkür edirəm. Və əlbəttə ki, məni bu mükafata layiq gördükləri üçün Business Time Awards təşəkkür edirəm. Çox sağ olun, çox minnətdarım. Əziz qonaqlar, dəyərli mükafatçılar, bir daha nəzərinizə çatdırım ki, Diana xanım da daxil olmaqla Casino Ambassador Tbilisi hər mükafatçıya Koçreti Golf Klubunda bir günlük Valşel hədiyə edir. Gəl onları yaxşı-yaxşı alqışlayaq. İnanıram ki, bu Golf Klubundan istifadə edəcəksiniz bir mükafatçı olaraq. Beləliklə, zövqlər müxtəlifdir və gəlin bu gözəl zövqün bir daha şahidi olaq. Beləliklə, modelyer Diana Ehetpur öz kolleksiyasını sizlərə təqdim edir. We'll be right back.
Hanımlar ve canablar, böylelikle növbəti nominasiya keçid alırıq. İlin interyer salonu. Bu nominasiyada Azeri Business Award Milli Mükafatı 2017-ci ilin yekunları üzrə Lusso Vita salonuna təqdim olunur. Mükafatı qəbul etmək üçün şirkətin rəhbəri cənab Pərviz Baxşəliyev səhniyə dəvət olunur. Hörmətli xanımlar, hörmətli cənablar, hər şeydən öncə Business Time jurnalına biz də öz kollektivimiz adından təşəkkür edirik. Bilirsiniz ki, bizim sahədə Bakı şəhərində ciddi rəqabət var. Kifayət qədər interyer salonu, kifayət qədər mebel salonu var. Bu qədər mebel salonun içindən bizi seçdiyi üçün təşəkkür edirəm Business Time jurnalına və bizdən öncə mükafat alan bütün dostları təbrik edirik kollektivimiz adından. Reklam rolikində bizim haqqımızda sadəcə görüntü nümayişi olundu. Mən çox qısa vaxtımızı çox almadan iki cümlə istəyirəm öz firmamız haqqında sizə məlumat verəm. Biz 12 ildir bu sektorda fəaliyyət göstəririk. Lusso Vita markasını biz bir il öncə yaratdıq. Bu milli bir markadır, bir Azərbaycana aid bir əmtəə nişanıdır. Və bu bir il ərzində biz demək olar ki, dünya xəritəsini gözünüzün önünə gətirsəz, bir tərəfdə Amerikadan, oradan sonra keçsək Avropa, qonşu ölkələrdən Türkiyə, Hindistan, Vietnam, və adını unutduğum bir çox ölkələrdən, belə deyək də, bu sahədə ciddi təcrübəsi olan firmalarla əməkdaşlıq edirik və bizim salona təşrif buyurub gəlsəniz, bizim salonda çox fərqli bir ölkələrin stilləri ilə rastlaşasınız. Yaxın gələcəkdə çox maraqlı proyektlərimiz olacaq və ümid edirik ki, bizə göstərilən ehtimadı doğrulacaq. Hamınıza bir daha təşəkkür edirəm, həm diqqətinizə görə, həm də bu mükafata görə. Çox sağ olun. Növbəti nominasiya. IT sənayesinin inkişafına verdiği töhvəyə görə Hightech Invest şirkəti bu nominasiyada Azeri Business Award Milli Mükafatının qalibi elan edilir. Thank you.
Mükafatı kabul etmək üçün şirkətin komersi direktoru cənab Latif Məhərrəmov dəvət olunur. Axşamınız xeyir, hörmətli xanımlar, cənablar. Azəri Biznes Award 2017 layihəsinin mükafatçıları sırasında olmaq bizim üçün həqiqətən çox xoşdur. Göstərilən bu diqqətə görə mən Business Time jurnalına öz minnətdarlığımı bildirirəm və bu mükafatın bizim daha da yüksək uğurlar əldə etməyimizdə müstəsna rolu olacağına əminəm. Çox sağ olun, minnətdaram hər birinizə. Sağ olun. Növbəti nominasiyamız avtomatik suvarma sahəsində mütərəqqi texnologiyaların tətbiqinə və səmərəli servis dəstəyinə görə mükafatın təşkilat komitəsi tərəfindən Yağmur 2 şirkəti bu nominasiyanın qalibi elan olunur. Yağmur 2 MMC bütün Azərbaycan ərazisində suvarma sistemləri sahəsində fəaliyyət göstərən bir şirkətdir. Şirkətin təklif etdiyi xidmətlər çeşidinə çoxillik əkinlər və tərəvəzlər üçün damcı üsulu ilə suvarma sistemləri, landşaft, kənd təsərrüfatı bitkilərinin yetişdirilməsi, eləcə də stadionların suvarılması üçün nəzərdə tutulan kiləmə sistemləri daxildir. Şirkət həm Azərbaycanda suvarma sistemləri üçün avadanlıq idxal edən şirkətlərdə əməkdaşlıq edir, həm də özü bəzi avadanlıqları ölkəyə gətirir. Bugün Yağmur 2 müasir proqramlaşdırılma sənaye nəzarət cihazlarını tətbiq edir ki, bu da suvarma sistemlərinin idarə olunmasını əhəmiyyətli dərəcədə asanlaşdırır. Hazırda şirkət tərəfindən ən qısa müddətdə mütləq zəmanətli nəticəni təmin edən, suvarma sistemini tətbiq etmək imkanı qazandıran fəaliyyət proqramı işlənib hazırlanmışdır. Yağmur 2 MMC şirkətinin baş direktoru cənab Namiq Aciyev mükafatı qəbul etmək üçün səhniyə dəvət olunur. Добрый вечер, дамы и господа. Мне очень приятно сегодня получить эту премию от Business Time. Я благодарен всему коллективу Business Time. Также нашим гостям из государства Катар, также спонсорам «Эмбассадор Казино», которая сегодня помогает провести это мероприятие. Желаю всем успехов, как в личной жизни, так и в бизнесе. Спасибо большое. Növbəti nominasiya estetik tibbin inkişafına töhfəsinə görə bu nominasiyada mükafata Kepro Estetik and Anti-Age Klinikası layık görülür.
Səhniyə Kepra Estetik and Anti-Age Klinikasının aparıcı mütəxəssisi, həkim kosmetoloğu Saadət Nəsibova dəvət olunur. Axşamınız xeyir olsun, hörmətli qonaqlar, dostlar və həmkarlarım. Əvvəla sizə bizi bu məclisə dəvət etdiyiniz üçün çox böyük minnətdarlığımı bildirirəm. Biz Azərbaycanda estetik təbabətdə lider klinikalar siyahısında olduğumuza görə özümüzü belə deyək, qürurlu hesab edirik və mən əslində çox qürurluyam və fəxr edirəm ki, bu günləri Kepra Estetik və Anti-Aging Klinikasını təmsil edirəm. İnnovativ texnologiyaların tətbiqi, peşəkar həkimlərin birgə fəaliyyəti, pasiyentlərə fərdi və individual yanaşma bizə liderlik haqqı verir. Bir daha sizə böyük minnətdarlığımızı bildiririk ki, bizə bu mükafatı layiq görmüşsünüz və son olaraq bunu demək istəyirəm ki, Kepra sizə xidmət etməkdən zövq alır. Kepra ilə daim gözəl, cavan və ən əsası sağlam qalın. Çox sağ olun, təşəkkür edirəm. Əziz qonaqlar, növbəti nominansımızda keçid alırıq. Tam komplektləşdirilmiş polad binaların istehsalı, çatdırılması və quraşdırılması. Bu nominasiya üzrə Azər Business Award Milli Mükafatı 2017-ci ilin yekunları üzrə Nabucco A&C şirkətinə təqdim olunur. Nabucco A&C şirkəti 2009-cu ildən Azərbaycanda fərdi sifarişlər əsasında sənaye və kommersiya binalarının, o cümlədən zavodların, ambarların, idman komplekslərinin, ticarət əyləncə mərkəzlərinin, parking və anqarların, otel və ofislərin tikintisini həyata keçirir. 2011-ci ildən Nabucco İsveçin kommersiya binalarının layihələndirilməsi ilə məşğul olan və germetik, tam komplektli binaların layihələndirilməsi və istehsalı üzrə Avropa lideri olan Astron Buildings şirkətinin rəsmi inşaat partnerdir. Obyektlərin tikintisində poladdan hazırlanmış konstruksiyalardan və komponentlərdən istifadə, yüksək etibarlılığı və ekoloji cəhətdən üstünlüyü, vaxta qənaiyyəti və prosesin tam optimallaşdırılmasını təmin edir. Həmçinin bu konstruksiyalar alternativ enerji mənbələrini, o cümlədən günəş batareyalarını inteqrasiya etməyə imkan verir ki, bu da binaya daha yüksək ekoloji davamlılıq qazandırır. Səhnəyə mükafatı qəbul etmək üçün Nabucco A&C şirkətinin baş direktoru cənab Kəmaləddin Mənsimov dəvət olunur. İcazənizlə hamınızı bu gözəl axşam münasibəti ilə təbrik edirəm. O cümlədən mükafat alanları və bu axşamı bu cür gözəl təmtaraqlı təşkil etdiklərinə görə və o cümlədən təltif etdiklərinə görə Business Time jurnalına və təşkilatçılara öz təşəkkürümüzü bildirirəm. Azərbaycanda fəaliyyət göstərən şirkətlərin hər birinin uğuru bütövlükdə götürəndə Azərbaycanın uğurlarıdır. Ulu öndərimiz demişdi ki, iqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Ona görə də şirkətlərin nə qədər çox inkişaf etməsi, nə qədər böyük olarsa, onlar həm də milli burjuaziyanın yetişməsi deməkdir. O milli burjuaziya məhz Azərbaycan dövlətini gələcəyə uğurla aparacaqdır. Diqqətinizə görə sağ olun. Təşəkkür edirik. Əziz dostlar, biraz musiqi mahnı dinləyək və sonra biz mükafatlandırma mərasimimizi davam edəcəyik. İndi isə oxuyur Gürcü qızı Suli. Geçmişi unutaq, barışaq. Gəl bu gecə, eşkimizi anaq. Bax bu gecə şəhəri eşkimiz oyadı. Eşkimizə hamı həsrət qalır. Gəl barışaq,
belki de sabah barışmaya vaktimiz tapılmaz. Gel barışak, bizi zaman hiç gözlemez. Gel barışak, belki de sabah barışmaya hevesi hiç kalmaz. Gel barışak, hiç çiçeği hiç hatırlamaz. Gece ulduzun ahanı izleyek, izleyek. Gel bu gece birbirini sevek. Bu koy sabahın şölesi oyatsın bizi. Bu koy korusun zaman işkimizi. Gel barışak, belki de sabah barışmaya vaktimiz tapılmaz. Gel barışak, bizi zaman hiç gözlemez. Gel barışak, belki de sabah barışmaya hevesi hiç kalmaz. Gel barışak, hiç çiçeği hiç batarılmaz. Növbəti nominasiya, müştəri məmnunluğu. Azəri Business Award Milli Mükafatının bu nominasiya üzrə lauriyatı Badam Patisiya Butik elan olunur. Şirkətin icraçı direktoru İradə xanım Quliyeva mükafatı qəbul etmək üçün səhniyə dəvət olunur. Müştərimizin məmnuniyyəti Badam Patisserie olaraq bizim uğurumuzdur.
hər birinizi keyfiyyətə, zəhmətə, dəstək olduğunuza görə, bəyəndiyinizə görə Badam Patisserie kollektivi adından dərin minnətdarlığımı bildirirəm. Çox sağ olun bir dəfə. Uğurlar olsun. Badam Patisserie, alqışlarınızla. Sahənin lideri nominasiyasında fərdi mühafizə vasitələrinin işçi və korporativ geyimlərin istehsalı və satışı. Bu nominasiya üzrə Azeri Business Award Milli Mükafatı Debet Uniform şirkətə təqdim olunur. Debet Uniform şirkəti Azərbaycanda fərdi mühafizə vasitələrinin, işçi və korporativ geyimlərin istehsalı və satışı sayəsində aparıcı şirkətlərdən biridir. Şirkətin əsas müştəriləri sənayenin neft-qaz, tikinti quraşdırma və digər sahələrində fəaliyyət göstərən müəssisələrdir. Fərdi mühafizə vasitələrinin eləcə də onların istehsalında istifadə olunan xammal və materialların keyfiyyəti məsələsi hər zaman şirkətin diqqət mərkəzindədir. Təsadüfü deyil ki, şirkət bu sahədə dünya lideri olan şirkətlərlə əməkdaşlıq edir. Həmçinin, Azərbaycanda və Gürcüstanda bu lider şirkətlərin rəsmi tərəfdaşı və distribütorudur. Debet Uniform ISO 9001-2015 standartı üzrə keyfiyyətə nəzarət sistemini tətbiq edib ki, bu da işin effektiv və keyfiyyətli təşkilini, eləcə də istehsal gücünün və keyfiyyətin mütəmadi olaraq yüksəldilməsini təmin edir. Xanımlar və cənablar, 2017-ci il bizim şirkət üçün uğurlu il hesab etmək olar. Bu ildə başa çatdırdığımız ən önəmli layihələrdən biri şirkətin yeni istehsalat sahəsinin istifadəyə verilməsi olmuşdur. Müasir və ən yeni avadanlıqlarla təchiz olunmuş bu istehsalat sahəsi istehsal etdiyimiz məhsulların keyfiyyətinin və kəmiyyətinin artırılmasında mühüm rol oynayır. Debet Uniform şirkətinin Made in Azerbaycan brendi altında istehsal etdiyi xüsusi təyinatlı geyimləri Avropada akreditasiya olunmuş laboratoriyalarda sınaq testlərindən uğurlar keçir. Yeni istehsalat sahəsi sağlamlıq və əməyin təhlükəsizliyi sahəsində müasir standartların tələblərinə tam cavab verir və işçilərin tam təhlükəsiz iş şəraitində işləməsini təmin edir. Məhz bununla əlaqədar demək istəyirəm ki, bu il bizim şirkətin sağlamlıq və əməyin təhlükəsizliyini idarə etmə sistemi OSAS 18001 standartı üzrə sertifikatlaşdırılmışdır. OSAS 18001 standartı şirkəti sağlamlıq və əməyin təhlükəsizliyinin idarə etmə sistemini effektiv idarə etmək üçün lazım elementlərlə təmin edir və şirkətin bu sahədə öz məqsədlərinə və hədəflərinə çatmasına imkan yaradır. İdarə etmə proseslərinin təkmilləşdirilməsi, istehsalat, satış, satın alma və s. kimi əsas biznes proseslərinin effektivliyinin artırılması hər zaman gündəmdədir. Hər zaman qeyd etdiyimiz kimi əldə etdiyimiz nəticələrlə kifayətlənmirik və hər zaman davamlı inkişaf etməyi başlıca məqsəd hesab edirik. Debet Uniform şirkətinin rəhbərliyi və kollektivi adından tədbir iştirakçılarını təbrik edirik və işlərində uğurlar arzulayırıq. Sağ olun. Növbəti nominasiya. Tikinti materialları istehsalı bazarının lideri,
Bu nominasiyada mükafata Fab Boya şirkəti layiq görülür. Azərbaycanın inşaat sektorunun qabaqcıl şirkətlərindən biri olan Fab Boya və Kimya Sənayesi MMC 2001-ci ildən fəaliyyət göstərir. Şirkət fəaliyyətinə boya məhsulları istehsalı ilə başlayıb. Hazırda şirkətdə Fab Boyaları fabriki, Fab Polimerlər, PVA əsaslı yapışdırıcılar, akrilik bağlayıcılar fabriki, Fab Kim keramik yapışdırıcıları fabriki, Hilfan plastik məhsullar fabriki, Bəyaz alçı, gips və alçı məhsulları fabriki, məhsulların keyfiyyətinə nəzarət edən və 6 laboratoriyanı özündə birləşdirən Fab Akademiyası fəaliyyət göstərir. Fab Boya və Kimya Sənayesi MMC 2004-cü ildə ISO 9001-2000 beynəlxalq sertifikatına 2010-2016-cı illər ərzində ardıcıl olaraq ilin keyfiyyətli boya şirkəti adına layiq görülüb. Fab məhsulları müasir texnika, müasir avadanlıqlarla təchiz olunmuş, fabriklərdə tam robotlaşdırılmış sistemlə istehsal edilir. Ən son və ən müasir standartlara cavab verən, keyfiyyətə nəzarət laboratoriyalarında bütün testlərdən keçən məhsullarımız 100% keyfiyyətin təminatıdır. Fab Boya şirkəti olaraq sizinlə bərabər olmaqdan və sizə xidmət etməkdən hər zaman qürur duyuruq. Fab Boya şirkətinin satış müdiri cənab Fuad Əlişov dəvət olunur. Axşamınız xeyir xanımlar və cənablar, tədbir iştirakçıları. Mən ilk öncə bu nominasiyaya görə, bizi bu nominasiyaya layiq gördüyünə görə Business Time jurnalının bütün kollektivinə öz minnətdarlığımı bildirirəm. Bilindiyi kimi, ölkə iqtisadiyyatı sürədə inkişaf etməkdədir. Bu inkişaf prosesində də istehsalçı firmalar öz sözünü deməkdədir. İstehsalçı firmalar arasında da Fab şirkətlər qrupu olaraq biz də öz layiqli yerimizi tutmuşuq. Belə ki, 2017-ci il bizim üçün çox uğurlu olmuşdur. İnşaat sektorunun yeni qollarından biri olaraq Fab Bəyaz Alçı Fabrikinin öz fəaliyyətinə başlamışdır. Qloballaşan iqtisadiyyatımızda əsas prioritet məsələlərdən biri də ondan ibarətdir ki, istehsal olunan məhsullar həm yüksək keyfiyyətə malik olmalıdır, eyni zamanda da rəqabət gücü qüvvətli olan məhsullar olmalıdır ki, biz də bu sahədə öz üzərimizə düşən vəzifəni layiqincə yerinə yetirmişik. Daxili bazarda olduğu kimi, beynəlxalq müstəvilərdə də bu sektorda uğurla irəliləyirik. Mən eyni zamanda burada iştirak edən, yaxud da iştirak etməyən, ölkə iqtisadiyyatının inkişafında mühüm yeri olan bütün şirkətləri səmimi qəlbdən təbrik edirəm. Onlara indiki və gələcək həyatlarında uğurlar arzulayıram. Sağ olun, minnətdarım. İndi isə növbəti nominasiya. Turizm sektorunun inkişafına töhfəsinə görə bu nominasiya üzrə Azəri Business Award Milli Mükafatı Şəbəkə Turizm Agentliyinə təqdim olunur. Şəbəkə Turizm Agentliyinin təsisçisi cənab Natiq Məmmədov mükafatı qəbul etmək üçün dəvət olunur. Axşamınız xeyir xanımlar, cənablar. Azəri Business Award təşkilatına öz təşəkkürümü bildirirəm və bütün təltif olan şirkətləri təbrik edirəm. Çox sağ olun. Bir daha təbrik edirik.
Vəz dostlar növbəti nominasiya. İlin Atel və Spa Kompleksi nominasiyasında. Azəri Business Award Milli Mükafatının bu nominasiya üzrə laureatı Excelsior Hotel elan olunur. Excelsior Hotel & Spa Baku özünə məxsus atmosferi, fərqli xidməti və müasir texnologiyaları ilə Bakının yenilikçi butik otelidir. Otel bir çox dövlət başçısı və kralların, xarici ulduzların, dünyaca məşhur idmançı, siyasətçi və iş adamlarının ən sevimli məkanına çevrilir. Otelin 4 xüsusi zalında yüksək səviyyəli işgüzar görüşlərdən böyük konferans, kiçik seminar və toy məclisinə dək bütün növ tədbirlər keçirilir. Oteldə yerləşən butik kafe La Patisserie-də şəhərin ən dadlı qəhvəsini və çayını içmək, Belvedere restoranında dünya mətbəxindən eksklüziv təamları dadmaq olar. Otelin sakit və gizli güşəsində geniş çeşidli, dadlı gəlyanaltılar təqdim edən Lateryer bar yerləşir. Həmçinin mərkəzdə açıq tenis və iki skvoş kortu da ixtiyarınızdadır. Mükafatı qəbul etmək üçün səhniyə otelin baş menedjeri cənab Turhan Poyrazı dəvət edirik. Hörmətli cənablar, hanımlar, qonaqlar, öncəliklə Business Time jurnalına bu nominasiyaya bizi layiq gördükləri üçün otelim ve bütün komandam adına çok teşekkür ediyorum. İnşallah bundan sonraki nominasiya regional hatta sonra dünya üzeri olar. Çok sağ olun. Ve sırada növbəti sonuncu nominasiya. İlin Kabel Televiziyası. KTV Kabel Televiziyası bu nominasiyada Azeri Business Award Milli Mükafatına layık görülür. Alqışlarınızla səhniyə şirkəti marketing departamentinin rəhbəri cənab Əli Əliyev dəvət olunur. Buyursun. Verdiyiniz qiymətinizə görə çox sağ olun, təşəkkür edirik. Bu ildə sizin üçün yeni layihələr hazırlamışıq və internet və TV istifadəçilər üçün yeni texnologiyaları təqdim edəcəyik. Çox sağ olun. Kendisi sırada söz yine de musiginindir. Okuyor Rahim Rahimli.
düşməmişik, təlaşa yox gərək. İncimişik xeyli zaman, ortada yox səbəb. Bir dəfəlik küsməmişik, təlaşa yox gərək. Sən inanın mı? Söz mü deyim mi? Könlün alın mı? Söz mü deyim mi? Hamısını deyem. Geldim keçtim bas küçenizden. Hayveren olmadı. Hayveren olmadı. Hayveren olmadı. Gölgen düştü pencerenizden. Xeyli zaman, ortada yox səbəb. Bir dəfəlik küsməmişik, təlaşa yox gərək. Könlün alın mı? Söz mü deyim mi? Könlün alın mı? Belə söz mü deyim mi? Hamısını deyək. Denizden hay veren olmadı. Hay veren olmadı. Hay veren olmadı. Gölgen düştü pencerenizden. Bir bakan olmadı. Bir bakan olmadı. Bir bakan olmadı. Kaynatma göz, öyle ödediğin derdi bağlamı rahatsız. Asla asla
Sallama damarını. Damarını. Karalda karalda kanını. Kırma kanadını. Bas sallama damarını. Damarını. Karalda karalda kanını. Kırma kanadını. Rahim getir damarını. Hörmətli qonaqlar, əziz dostlar. Bununla da Azeri Business Award Milli Mükafatının 2017-ci ilin yekunları üzrə qaliblərə təqdimat mərasimi başa çatdı. Qalibləri bir daha səmimi qəlbdən təbrik edirik. Ölkəmizin iqtisadi qüdrətinin daha da güclənməsi naminə fəaliyyətlərində müvəffəqiyyətlər arzulayırıq.